Qoç. Qoçlar oktyabr ayında maddi məsələlərdə diqqətli olmalıdır. Bu ay maliyyə ilə bağlı hər şeydə bir qədər qeyri-ciddi olacaqsınız. Bu səbəbdən də israfçı xərclər, uğursuz alışlar ehtimal olunur. Ancaq ayın ikinci yarısı yaxşı keçəcək. Oktyabr adi işlər üçün uyğundur və yeni bir münasibət üçün əla vaxtdır. Bəlkə də uzun illərdir gözlədiyiniz insanı məhz payızın ilk ayı olan sentyabrda tapacaqsınız. Münasibətləri olan qoçlar isə xırda fikir ayrılıqları olsa da bu ayrılığa səbəb olmayacaq. Əksinə, aranızdakı əlaqələri daha da gücləndirəcək. Buğam, oktyabr uzun müddətdir təxirə salınan işləri yada salmaq üçün əlverişli aydır. Bu ay onlarla məşğul olmaq istədiyiniz nəticəni əldə etmək şansı olacaq. Ənənəvi üsullarla çətinliklərin öhdəsindən gələ biləcəksiniz. Buna görə də sınaqlara hazır olun. Yeni bir yol tapın, kömək üçün köhnə dostlara müraciət edin. Onlar sizi ruhlandırmaq gücünə sahibdirlər. Gözlənilməz mənbələrdən kiçik məbləğdən nəqd pul daxil olmaları ehtimalı var. Aldığınızı dərhal xərcləməyin, düzgün hərəkət edin. Bu pula yaxın zamanlarda böyük ehtiyacınız olacaq. Oktyabrın sonlarına doğru yeni iş təkliflərinə açıq olun. Əkizlər, oktyabr ayı isə xoşa gəlməz sürprizlər gətirməyəcək, əsəbi və narahat etməyəcək, sakit keçəcək. Əkizlər yeni iş təklifləri alacaq və bu işlərə çox gümrah başlayacaq. Həmçinin yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər olacaq. Son zamanlar sizi narahat edən bəzi vacib məsələlər haqqında düşünmək fürsəti yaranacaq. Əldə edəcəyiniz nəticələrdən razı qalacaqsınız. Mürəkkəb və qeyri-müəyyən situasiya idarə etmək bacarığınızda şübhə edənlər fikirlərini dəyişəcəklər. Xərçəng, oktyabrda sizə qarşı həyata keçirilən təxribatlara dözməli olacaqsınız. Bu ay xərçənglər üçün çətin olacaq. Sanki ətrafınızdakılar səbrinizi sınayır, sanki xüsusi olaraq sizin tarazlıqdan çıxarmağa çalışırlar. Reallıq budur ki, onlar sizə qarşı pis niyyətli deyil. Bütün bu davranışların səbəbi anlaşmazlıqdır desək, yanılmarıq. Özünüzü itirməyin, heç kimə heç nə ilə bağlı izahat verməyin, heç kimə vaxt ayırmayın, hər şey zamanla yoluna düşəcək. Ayın ortaları kiçik pul gəlirləri və hədiyyələr gözlənilir. Ay alış-veriş üçün də əlverişli olacaq, yalnız özünüz üçün deyil, həm də yaxınlarınızı sevindirəcək bir şey ala bilərsiniz. Şir, oktyabr ayında şirlər sadə və başa düşülən praktiki problemlərin həllinə diqqət yetirməlidir. Bu problemlərin öhdəsindən tək başına gəlmək gücündə olsanız belə, yaxınlığınızdakı kömək etmək istəyənlər də az deyil. Ümumilikdə oktyabr şirlər üçün çox yaxşı keçəcək. Ay dostlarla görüş, ruhən sizə yaxın olan insanlarla ünsiyyət üçün çox uyğundur. Onları ziyarətə dəvət etmək məqsədə yaxşı olardı. Hər kəs sizinlə əlavə keçirəcək, sizi narahat edə biləcək heç bir hadisə baş verməyəcək. Söhbət üçün maraqlı mövzular ortaya çıxacaq. Bu ay sizə lazım olmayan mübahisələrin çıxmasını istəmirsinizsə, puldan danışmayın. Qız, bu ay başqaları ilə münasibət qurmaq həmişəkindən daha çətin ola bilər. Oktyabrda köhnə tanışlarla belə ümumi dil tapa bilməyəcəksiniz. Ancaq buna baxmayaraq fikir ayrılıqları və mübahisələr münasibətləri korlamayacaq. Qarşılıqlı iddia və təhqirlərə səbəb olmayacaq. Hamı sizin ideyalarınızı dəstəkləməsə belə bu sizi sevmədikləri mənasını vermir. Bütün vacib işlər oktyabrın birinci yarısı üçün planlaşdırılmalıdır. Bu zaman diqqətinizi cəmləmək daha asan olacaq. Ayın sonu yaxınlaşdıqca diqqətiniz yayınacaq və istədiyiniz nəticəni əldə etmək daha çətin olacaq. Tərəzi, oktyabr tərəzilər üçün qeyri-adi görüşlərlə başlayacaq. Bəlkə də çoxdan gözlədiyiniz iş təklifini məhz bu ay alacaqsınız. Oktyabr çox şey öyrənə biləcəyiniz, insanlarla tanış olmaq şansınız olacaq. Oktyabrın ilk yarısı hadisələrlə zəngin olsa da, ikinci yarısı daha sakit keçəcək. Ayın ikinci yarısı köhnə işlərin tamamlanmasına həsr olunacaq. Bunun öhdəsindən gələrək özünüzü daha sərbəst və inamlı hiss edəcəksiniz. Planlaşdırılmamış xərclər ehtimal olunur. Uzunmüddətli münasibətiniz bəlkə də bu ay evlilik təklifi ilə daha da ciddiləşəcək. Əqrəb, oktyabrın birinci yarısı əqrəblər üçün yaxşı keçəcək. Bu zaman emosional fon xüsusilə əlverişli olacaq. Heç bir şey əhvalınızı pozmayacaq. Dostlarla görüşlər, onlarla həyəcanlı səyahətlər gözlənilir. Məzuniyyətdən qayıdan əqrəblər yeni iş mövsümünə tam hazır başlayacaq. Zamanla müsbət tendensiyaların təsiri azalsa da, bu sizi məyus etməyəcək. Ayın ikinci yarısı hadisələr istədiyinizdən daha yavaş inkişaf edəcək. Lakin bu planlaşdırılan hər şeyi etməyə mane olmayacaq. Xüsusilə diqqətli olmanız lazım olan yeganə sahə maliyyədir. Pulla bağlı istənilən qərar yaxşı düşünülmüş olmalıdır. Oxatan, oktyabr ciddi söhbətlər mühüm planların müzakirəsi üçün yaxşı aydır. Rahat bir atmosferdə biznes sahəsində müttəfiqləriniz kimi görmək istədiyiniz insanlarla ünsiyyət qurma şansınız olacaq. Gücünüzü, imkanlarınızı, o cümlədən maliyyə imkanlarınızı həddən artıq qiymətləndirməyə meylli olacaqsınız. Ailəvi problemlərinizi də qismən aradan qaldıracaqsınız. Oktyabrın sonlarına doğru ayrılan oxatanların barışma ehtimalı da var. Bunun üçün biraz səy göstərmək lazımdır. Oğlaq, payızın ikinci ayında oğlaqlar yaxşı xəbərlər alacaq. Özünüzə vaxt ayırın. Bir müddət sonra sizə nəyin uyğun gəlmədiyini, nəyə nail olmaq istədiyinizi və bunu necə edə biləcəyinizi başa düşəcəksiniz. Ayın ilk yarısı vacib məsələləri müzakirə etməmək daha yaxşı olar. Çünki gərgin ola bilərsiniz, tez əsəbləşəcək və inadkar olacaqsınız. Oktyabrın sonları uzun müddətdir görüşmədiyiniz
dostlarınızla qarşılaşma ehtimalınız var. Hətta əvvəllər ünsiyyətdən qaçan insanlar da sizinlə danışmaq istəyəcəklər. Dolça, oktyabr ciddi çətinliklər gətirməsə belə asan və rahat keçməyəcək. Ayın ilk günləri kiçik məişət anlaşmazlıqları, yaxınlarınızla mübahisələrin olacağı gözlənilir. Onlara yumorla yanaşmaq lazımdır. Oktyabrın sonu yaxınlaşdıqca isə müsbət tendensiyaların təsiri güclənəcək. Ayın ikinci yarısı ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Köhnə tanışların əhatəsində gözəl vaxt keçirəcəksiniz. Yeni tanışlıqlarınız ürəyinizdə olacaq. Bundan əlavə dolçalar payızın ikinci ayın münasibətə başlaya bilər. Balıqlar. Oktyabr ayı balıqlar üçün narahatlıqlarla dolu keçəcək. Evdə problemlər yarana bilər. Bu səbəbdən də planlaşdırılan görüşləri və ya səfərləri təxirə salmaq lazım gələcək. Ancaq narahat olmayın. Hər şey gözlədiyiniz kimi olmasa da oktyabrın ikinci yarısına qismən yoluna düşəcək. Karyera tərəfdən isə sentyabrın ilk yarısı məhsuldar olacaq. Bir neçə vacib işin öhdəsindən gələcək. Gələcək üçün planlar barədə qərar verəcəksiniz. Ayın ikinci yarısı hər hansı ciddi məşğuliyyətdən daha çox əyləncə və xoş görüşlər üçün əlverişli olacaq. Biraz istirahət heç kimə zərər vermir. İstirahət edin, həmçinin sağlamlığınızla da məşğul olun.